İslamul Uld Şeyx Əhməd Bəhmən ayından başa çatacaq müqaviləsinin müddətinin bitməsindən sonra vəzifədə qalmağı planlaşdırmadığını bildirib, deyə Ducarik qeyd edib. Qeyd edək ki, Mavritaniyalı diplomat 1394-cü ildə BMT baş katibinin Yəmən üzrə xüsusi elçisi təyin edilib. İsmail Uld Şeyx Əhməd son illərdə Yəmən hökuməti ilə üsyançı husilər arasında bir neçə görüş təşkil edib, lakin danışıqlar nəticəsiz başa çatıb.